Bak benzin burada satılır. Kardeş selam aleyküm. Benzin burada arda satılır. Ha? Neçədir litri? Dizel var. Bilmem yalan yalan. Benzin var. Kardeş selam aleyküm. Mənə benzin verərdiniz de zahmet olmaz. Ha? Bir daha da 5. Allah razı olsun. Keyfiyyəti necədir səncə? Mən 95 dökürəm. Keyfiyyəti necədir? Təzədir? Görürsünüz də hörmətli tamaşaçılar. Benzin qeyri-qanuni yollarla açıq şəkildə satılır. 1 litri 1 manat 10 qəpik. Hər işlətdiyi marketin qarşısına müxtəlif tutumlu benzin dolu çəlləkləri düzüb və açıq-açıq satışı ilə məşğuldur. Nə təhlükəsizlik, nə də ki benzin satışını müəyyən edən standartlar var. Nardaran ərazisində yol boyu bu görüntüləri müşahidə etmək elə də çətin deyil. İstənilən supermarketin qarşısında benzin bu şəkildə, açıq şəkildə sürücülərə təklif olunur. İstənilən sürücü, benzini azalan sürücü yaxınlaşır supermarketin qarşısına və pulunu ödəyərək benzinini əldə edir. Burada bir sual ortalığa çıxır. Bəs bunun təhlükəsizliyinə kim cavab verdi? Sabah hər hansı bir bədbəxt hadisə baş verərsə, istənilən şəxs yolla gedərkən adi siqaret çöpünü məhz o benzinin ətrafına atarsa, burada yanğın və yaxud da digər partlayış hadisələri baş verərsə, kim təhlükəsizliyə cavab verəcək? Artıq bu sual doğurur. Görəsən, aidiyyatı qurumların, aidiyyatı instansiyaların bundan, bu mənzərədən xəbəri var mı? Təhlükəsizliyin qorunmaması bir yana, üstəlik satılan benzinin keyfiyyətinin hansı səviyyədə olması da sual doğurur. Araşdırmamızda bir çox sual doğuran nüanslarla cavablarla rastlaşdıq. Benzini satışından bağlı, yəni sizin icazəniz var mı? Necə fəaliyyət göstərirsiniz siz? Burada hər yerdə elə satılır. Burada hər yerdə elə satılır. Bəli, bəli. Zatrap da yoxsa ona görə. Sadəcə biz maraqlanmaq istəyirik ki, bu nə dərəcədə düzgündür bu benzin satışı yolun qırağında. Bununla da bağlı heç vaxt bir irad tutulmayıbdır. Yəni benzin satışından bağlı. İrad tutulsa onda Azərbaycanın Libo yerində var. Desinlər onu riyad tutmasınlar. Ondan sonra gəlsinə burada desinlər. Bu qanun hamı qanunu bizə də qanun olacaq. Hər yerdə bağlasınlar belə satışı. Burada da satılmaz. Vətəndaş deyir ki, Nardaran ərazisində yanacaq doldurma məntəqəsi demək olar ki, yoxdur. Bütün bunları nəzərə alıb bu fəaliyyətlə məşğuluq. Qanuni və yaxud da qanunsuz olmağından da bir xəbərik. Bəs hardan əldə edirsiniz benzini? Belə deyək. Zabratdan bəri Kürdaxanada bir zabrat var, bir də zabratdadır. Bəli, alıb gətirirsiniz. Alıb gətirirsiniz deyəndə ki, biz benzinimiz qutaranda oradan gedib vururuq. Belə də ki, millət nətər biz dilənçik. Vətəndaş qanundan xəbərsizdir deyək. Bəs küçə ticarətinə qarşı çıxan, təhlükəsizliyə cavabdeh olan qurumlar necə? Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsinin əməkdaşları tərəfindən bir neçə ünvanda belə fakt aşkarlanaraq satışın qarşısı alınmışdır. Satışı həyata keçirən şəxslərlə profilaktik söhbətlər aparılmaqla barələrində qanunvericilə uyğun olaraq inzibati tənbih tədbiri tətbiq olunub. Bu sahədə tərəfimizdən aşkarlanan bütün neqativ hallarla bağlı müvafiq tədbirlər davam etdirilir. Sabunçu rayon icra hakimiyyəti də mövcud vəziyyətdən demək olar ki, bir xəbərdir. Halbuki, qurumun tabiliyində olan ərazilərdə icazəsiz daşı daş üstə belə qoymaq mümkünsüzdür. Dediyimiz məsələrdən sonra biz onları tədbir görmüşük, yerişdirmişik. Eyni zamanda polis idarəsinə yazılı məktublə müraciət edilmiş ki, həmin göstərilən halları qarşısı alınsın. Bir sözlə, qurumlar xəbəri eşidib yaxasını kənara çəkmək üçün ötür-ötür oyununu oynadılar. Elə Energetika Nazirliyi də hadisədən xəbərsiz olduğunu bildirdi. Əslində, qaydalara görə benzin mütəmadi olaraq təmizlənən xüsusi çənlərdə saxlanılmalıdır. İstər onun saxlanılma şəraiti, istərsə də satışı zamanı xüsusi nəzarət həyata keçirilməlidir. Ancaq məsələ ondadır ki, ölkəmizdə plastik qablarda satılan benzinə tələb olunduğundan həmin prosesdə belə demək mümkündürsə, çəklənir. Bu tendensiyaya qarşı administrativ yolla mübarizə aparılmalıdır. Məsələn, vergi xidməti plastik qablarda benzin satanları vergiyə cəlb etməklə onları kassa çəki vermədikləri üçün həmin prosesdən uzaqlaşdıra bilər.